Selam başçı, aziz şehit valideynleri, atalar, analar ve gazilerimiz. 27 sentyabr anım günüdür. Biz bugünle sizinle birlikte şehitlerimizin aziz hatırasını yad etmeye toplaşmışız. İcazə verin, tedbirimize başlamazdan önce ümummilli lider Heydər Əliyevin ve bütün şehitlerin hatırasını
bir dakikalık sükutla yad edek. Allah bütün şehitlerimize gani gani rahmet eylesin. Her bir kazanılan galebenin, zaferin arkasında igidlerimizin şücaeti, gazilerin cesareti, şehitlerin kanı var. Ebes yere demeyipler, torfağa su karışanda palçık olur, torfağa kan tökülende vatan olur. Bəli, şehitlerimiz öz kanıyla zafer kazanarak qələbə sərnaməsi yazdılar. Bu günləri biz onları xatırlayacaq və ruhlarına dualar oxunacaq. İndi isə icazə verin, çıxış üçün söz Masallı rayon icra hakimiyyətinin başçısı cənab Araz Əhmədov verilir. Çox hörmətli fədakar şəhid valideynləri, hörmətli qazilər, müharibə iştirakçıları, hörmətli tədbir iştirakçıları, xanımlar və cənablar. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Baş Komandanı, Respublikamızın hörmətli Prezidenti İlham Əliyev cənablarının 2020-ci il 2 dekabr tarixli sərəncamı ilə Azərbaycan Respublikasında Anım Günü təsis edilmişdir. Hər il 27 sentyabr ölkəmizdə təntənəli surətdə Anım günü keçirilir. Lakin bu gün rəsmi təsis edilməsə də müharibədən sonra bütün müharibələrdən keçən müddət ərzində ilk şəhidimizi verəndən ta bu günə qədər elə bir günümüz olmayıb ki, biz şəhidləri yad etməyək. Elə günümüz olmayıb ki, biz şəhidlərin ruhuna ehtiramımızı bildirməyək. Hörmətli şəhid valideynləri, ta tarixi qədimdən biz ana və vətən kəlmələrini bir yerdə işlətdik. Ana, vətən, vətən ana oldu. Sonra şəhid oldu. Sonra ana, vətən və şəhid kəlmələrini işlətdik. Hələ ulu babalarımızdan, Dədə Qorquddan vətən sevgisini öyrəndik. Əgər torpağı əkib becərməsən, onu qorumağına dəyməz. Vətəni qorumasan, onu əkib becərməyinə dəyməz, nəsihətini aldı. Sonra dinimizdən, imanımızdan vətəni sevmək imandır öyrəndik. Sonra klassiklərimizdən vətəni sevməyən insan olmaz, olsa da ol şəxsdə vicdan olmaz öyrəndik. İllər keçdi, vətəni sevdik. Öz balasını cəbhəyə yola salan ananın ağzından get ay bala, biz sənsiz də dolanarıq, uğur olsun yoluna. Qılıncını çalan zaman qüvvət gəlsin qoluna. Sən düşmənin qabağında möhkəm dayan qürurla, silahını təmiz saxla, atını da tumarla, nəsihətlərini eşitdik. Vətən əziz oldu bizim üçün. Vətən canımızdan əziz oldu. 35 ilə yaxındır ki, biz müstəqilliyimiz, süverenliyimiz, ərazi bütövlüyümüz uğrunda şəhidlər veririk. Lakin həm Ulu Öndərdən, həm Ulu Öndərin siyasi davamçısı, mühtərəm prezidentimizdən öldü var, döndü yoxdur şarını eşidib, özümüzə dərs götürdük, düşmənin qabağından çəkilmədik və bu gündə dünya dövlətləri qarşısında vüqarla, məğrur dayanaraq dövlətimizin bütün ərazisində süverenliyimizin bərpa edildiyi, vətənimizin bütün cuşələrində, bütün torpaqlarında bayrağımızın qaldırıldığını fəxrlə bildiririk. Şəhidlər heç zaman ölmürlər. Şəhidlər həmişə bizimlədirlər. Bu günlərdə bir şəhid anasını ziyarət edərkən ana mənə belə bir əhvalat danışdı. Dedi ki, oğlumu cəbhəyə yola salanda, oğlum mənə dedi ki, ana, mən şəhid olsam da başına qara bağlama.
Ben oğluma Allah eləməsin oğlum, sən sağ salamat qayıdacaqsan dedim. Və bir də ki, sən şəhid olsan mənim qara geyindiyimi hardan biləcəksən soruşanda, oğlum dedi ki, ana mən ölməyəcəm. Mən şəhid olsam da həmişə sənin yanında olacağım dedi. Bəli, şəhidlər bizə vətəni sevməyi öyrətdilər, şəhidlər bizə vətəni qorumağı öyrətdilər, şəhidlər bizdə milli ruhun ölməsinə imkan vermədilər. Vətən əzilər də, vətən əzəl də, kaş millətdə ruh yaşasın, əylən qəddi düzələr də, kaş millət ruh yaşasın. Qüdrət ruhun gücündədir, qeyrət ruhun gücündədir, qüvvət ruhun gücündədir, millət ruhun gücündədir, kaş millətdə ruh yaşasın. Düşməni qul etmək olar, min əsr yol getmək olar, dünyanı titrətmək olar, kaş millətdə ruh yaşasın. Bizim millətimizdə milli ruhu yaşadan, onu ölməyə qoymayan, sevimli, unudulmaz əziz şəhidlərimizə eşq olsun. Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin Ali Başkomandanına eşq olsun. Yaşasın Azərbaycan xalqı. Yaşasın Azərbaycan xalqının milli birliyi. Millətimizə, xalqımıza eşq olsun. Qəhrəmanlarımıza eşq olsun. Sağ olun, diqqətinizə. Çıxışsın söz şəhid anası Leyla Əliyeva verilir. Salam əziz analar, əziz atalar. Allah bizlərə səbri versin, dözüm versin. Mən də bir şəhid anası kimi Əliyev Əlisan anasıyam. Oğlum evdən çıxanda dedi, ana, başı həmişə dik tut. Anamı qoruyacaqam, bacımı qoruyacaqam. Qoymaram mənim vətənim, anam, ayaq ata patdalansın. Canımla, qanımla torpağımı alacaqam. Oğlum ancaq onu da elədi. Torpağın da aldı, canın da ancaq. Yenə Allah şəhidlərimizi rəhmət eləsin, onların məqamı uca olsun. Bizi ucaqdılar ancaq, özləri ucaqdılar, bizi qocaqdılar. Yenə hamımıza səbir versin. Allah bu balayı üstümüzdən götürsün. Allah analara səbir versin. Allah bu əskərlərimizi qorusun, vətənimizi qorusun. Allah erməniləri zəlil eləsin. Onların gözləri çıxsın. Onların anaları bizi kimi başlarına qara bağlasın. Bizim balamız canımızdan getdi. 3 il yüzey olacaq. Yenə mən yenə gözüm oğlumu axtarır. Allah heç ananın ürəyinə bala dağılırmasın. Təşəkkür edirəm hamımıza, bir ana kimi hamımıza. Yenə can sağlığı arz edirəm. Allah bu bala üstümüzdən götürsün. Ana bala, ana baldan da şirindir. Balanın yerini heç kim əvəz eləyə bilməz. Yenə bala baladır. Allahları, ruhları şad eləsin. Bütünki gündə Allah bizlərə səbir dözüm versin. Əziz analar, əziz atalar. Sağ olun, təşəkkür edirəm hamınıza. Sağ olun. Bu günləri 20 sentyabr anım günüdür. Bunu hamımız, hər birimiz bunu dərk edirik. Bəzən vaxtda çox bir adam bilmir ki, bugünkü gün bizim qəmli günümüzdür, yoxsa bizim sevinc günümüzdür. Bəli, burada iki ayrılıq var. 2020-ci ildə, sentyabrın 20-sində burada şəhid anaları ki, bizlər ki, var o, ümumi Azərbaycanın şəhid valideynləri. Dünyanın hər bir yerində müharibə olub, olur, olacaq da. Amma bizi kimi, balamızı biz ürəklə, həvəslə, sevinə-sevinə, əlindən tutub, avtobusa mindirib, gülə-gülə yola saldıq. Düzdür, müharibədə olmalıdır, itki olmalıdır. Çünki 30 il idi bizim torpaqlarımız düşmənin ayağı altındaydı. Onlar əkirdilər, becərirdilər, torpaqlarımızdan istifadə edirdilər. O təkcə bizim torpaqlarımız deyildi. Bizim namusumuz, hər şeyimiz idi. Biz ondan ötürü, o torpaqlardan ötürü bağlarımız, canlarım fəda verdilər. Biz gülək, bugünkü günlərdə onları qeyd edirik bu günləri. Məsələn, 8 noyabr gəlir Zəfər günü qabaqda. Bizim üçün çox böyük bir bayramdır. Mən
bu şəhidlərimizlə, şəhid balalarımızla şəxsən fəxr edirəm. Çünki 20 sentyabrdan sonra bir neçə yerlərdə, uzaq yerlərdə mən oldum. Orada eşidəndə ki, bu şəhid adasıdır. Onlar şəhid adası deyibən bizi qucaqlamırlar. Qucaqlayırlar ki, bizim başımız, alnımız qəlb yerlərdə dikdi. İndi də var, hər yerdə var. Allah bizim ordumuzu qorusun. Mən bu şəhidlərimizlə fəxr edirəm. Alnım çünki dikdi. Həmişə baxıram, üzüm görür. Allah bizim ordumuzu qorusun. Sözsün söz şəhid atası Aslan Məhərrəmov verilir. Salam, hörmətli tədbir iştirakçıları. Hamınızı xoş gördük. Bugünkü gündə biz Ali Başkomandanın əks həmlə tapşırığı verəndən 3 il keçir. 27 sentyabr 2020-ci il. Bu vaxta kimi biz təxminən 200 il torpaqlarımızı itirə-itirə gəlmişik. Bu torpaqlarımızı bizə qaytaran bizim şəhidlərimiz oldu, qazilərimiz oldu, bizim ordumuz oldu, zabitlərimiz və əskərlərimiz oldu. Onlarsız biz heç nə edə bilməzdik. Ona görə də mən bütün şəhid valideynlərinə, atalara, analara, qardaşlara, bacılara deyirəm, başınızı dik tutun. Çünki biz artıq qalib xalqıq. Biz qalib gəlmişik. Mən öz oğlum Vüsal haqqında bir neçə kəlmə demək istəyirəm ki, bu hələ müharibə başlamamış deyirdi, ata, müharibə olsa mən hökmə gedəcəyəm. Çünki başqa xalqların, başqa millətlərin gözünə dik baxa bilmirik. Ona görə də müharibə başlandı və getdi. 39 gün müharibədə iştirak elədi. 6 noyabrda Şuşada şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onlar bizim qeyrətimizi, namusumuzu, mənliyimizi qaytardılar, kimliyimizi qaytardılar. Bu xalqın dünyada tanıtdırdılar bu xalqı. Dedilər ki, belə bir xalq var və biz bundan sonra başı dik, başı uca və bütün alnı açıq yaşayacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bizə səbir verdi, özüm versin. Sağ olun. Çıxış üçün söz Qafqaz Müsəlmanları İdarəsi. Masallı bölgəsi üzrə qazisi Arəşi Talıbov verir. Bismillahirrahmanirrahim. Kifayət qədər qiymətli və dəyərli sözlər deyildi, əziz və hörmətli şəhid ailələri. Ona görə mən sizin huzurunuzda xalqımıza, millətimizə, vətənimizə, şəhidlərimizə, qazilərimizə, ordumuza dualar eləmək istəyirəm. Çünki sizin dediyiniz amillər inşallah duanı rədd eləməz. İlahi, an verirsən izzət və dəlalı var. Şəhidlərimizin məqamı alidir, daha da ali elə. İlahi, yaralı qazilərimizə şəfa verdilər. Şəhid ailələrinə, valideynlərinə səbir ver. İlahi, şəhid balaların xoşbəxt elə. İlahi, ordumuzu, sərhədlərimizin, vətənimizin, dövlətimizin keşiyində duranları hifz elə. Vətənimizin düşmənlərin zəlilü xar elə. İlahi, hər kəs hər məqamdadır Azərbaycanımızın, dövlətimizin, vətənimizin daha da çiçəklənməsi, güclənməsi, qüdrətlənməsi üçün çalışır onları hifz elə. İlahi, bu dövlətin düşmənlərin, bu vətənimizin düşmənlərin və düşmənlərə xəbadar olanları da zəlil-i xar elə. Allahümmə səllə alə Muhammedin və al-i Muhammed ilə ərvaxi cəmi'i şühədə ilə nüxdi səbabə surəti mübarəkətil Fatihəti mazum. Bismillahirrahmanirrahim. Hörmətli şəhid valideynləri, atalar, analar, əziz qazilərimiz, bildiyiniz kimi bugün saat 17:30-da Masallı şəhəri Digah küçəsi Axund Məmmədqulu məscidində şəhidlərimizin xatirəsinə ehsan verilir. Hamınızın vədi var. Biraz evdə dincəlim. Şəhidimiz.